بسم الله الرحمن الرحيم. الحمد لله رب العالمين، والصلاة والسلام على أشرف الأنبياء والمرسلين نبينا محمد وعلى آله وصحبه أجمعين، أما بعد. Əziz qardaşlarım, əziz məclis iştirakçıları, mən də qardaşımız Əlifan kimi qardaşımızı yeni evlənən ailəni təbrik edirəm. Peyğəmbər sallallahu aleyhi və səlləmin yeni evlənənlər üçün etdiyi duanı edirəm. Bərakallah lək və bərakə aleyk və cəmə beynəkumə fi xeyr. Allah subhanət hələ sizin evliliyinizi xeyri bərəkətli eləsin, sizi xeyr və bərəkət üzərində cəm eləsin. Bilirsiniz, Allah subhanət hələ Peyğəmbər sallallahu aleyhi və səlləmə buyurur ki, Müzəkkir fəinnə zikrətən fəl-müminin. Sən xatırlat, həqiqətən xatırlatmaq müminlərə fayda verir. Biz sadəcə sizin yadınıza bəzi ayə və hədisləri salırıq. O qədər olur ki, biz dəfələrlə oxuduğumuz ayə və hədisləri başqasından eşidəndə faydalanırıq. Ona görə də Allah subhanət hələ Peyğəmbər sallallahu aleyhi və səlləmə belə buyurur. Mən sizə bir hədis oxumaq istəyirəm, möhtəşəm bir hədisdir. Hədisi deməmişdən öncə Allah subhanət hələnin kitabında nazil etdiyi bir ayə barəsində demək istəyirəm. Allah subhanət hələ Quran-ı Kərimdə buyurur, فَاِذَا جَاءَتِ السَّاخَّ Qulaq batıracı o səs gələcəyi zaman, yəni qiyamət qopacağı zaman, qiyamət qopduqda nələr baş verdiyini Allah subhanət hələ bu ayədə buyurur. Bundan sonraki ayələrdir. Buyurur ki, يَوْمَ يَفِرُّ الْمَرْءُ مِنْ اَخِيهِ O gün insan öz qardaşından qaçacaqdır. Təsəvvür edirsiniz, insana bu dünyada yaxın olan kimlərdir? Ata, ana, qardaş, bacı bunlar. Amma qiyamət günü onlardan qaçacaq. يَوْمَ يَفِرُّ الْمَرْءُ مِنْ اَخِيهِ Öz qardaşından qaçacaqdır. وَأُمِّهِ وَأَبِيهِ Anasından və atasından qaçacaqdır. Bu dünyada görürsən ki, kimsə sənin atava sataşsa, atava, anava nəsə bir şey eləsə, dərhal cavabını verərsən. Bəlkə də döyərsən, bəlkə də öldürərsən. Amma qiyamət günü, o dəhşətli gündə insan ancaq özünü fikirləşəcəkdir. O günün dəhşətinə bir baxın. Atasından, anasından və ummihi və əbi, anasından və atasından qaçacaq. Və sahibətihi və bəni, öz həyat yoldaşını buraxıb qaçacaq. Evladlarını tərk edib qaçacaqdır. لِكُلِّ مْرِئِنْ مِنْهُمْ يَوْمَ اِذِنْ شَأْمِ لُقْنِ O gün hər kəsin yetərincə, özünə yetəri qədər işi olacaqdır. Yəni, hamı öz hayında olacaqdır. Qiyamət günü, həmsinin məhşərdə Allahın hüzurunda olanda insanlar qorxularından nələr çəkəcək Allah bilir. Kədərlənəcəklər, qorxacaqlar. Kim istəmək o məqamda Allah subhanət hələ onu gözəl bir nimət bəxş etsin. Heç bir qorxu görməsin, heç bir kədər görməsin həmin günü. O gün ki, insanlar hamı bir-birindən qaçacaq. Onun üçün Peyğəmbər sallallahu aleyhi və səlləm hədislərindən birində buyurur ki, Allahın qulları arasında elə-elə insanlar vardır ki, onlar nə peyğəmbərlərdir, nə də şəhiddirlər. Lakin Allahın onlara verdiyi bu nimətə görə peyğəmbərlər və şəhidlər qiyamət günü məhşərdə onlara qiftə edəcəklər. Fikir verin. Nə peyğəmbərlərdir, nə şəhid. Lakin o insanlara peyğəmbərlər və şəhidlər qiftə edəcəklər. Bəxtəfər onların hallarına. Peyğəmbər sallallahu aleyhi və səlləm
buyurur ki, Allah subhanahu teala onların üzlerini nur edecek. Üzleri nur saçacak. Görün ne verir Allah subhanahu teala onlara. Ve onlar nurdan olan minberler üzerinde olacaklar. Ve hamı korktuğu, kederlendiği zaman onlar korkmayacaklar ve kederlenmeyecekler. Ve Peygamber sallallahu aleyhi ve sellem bu ayeti okuyor. Ele inne evliya Allah la havfun aleyhim ve la hum yahzanun. Dikkat edin, hakikaten Allah'ın dostları için ne bir korku ne de bir keder vardır. Sahabeler soruşurlar, ya Resulullah, onlar kimlerdi? Yani bize de, biz de onlardan Allah. Biz de kıyamet ki o nimete nail olur. Peygamber sallallahu aleyhi ve sellem buyurur ki, onlar o keslerdir ki, onlar ne öz aralarında olan kohumluk alakalarına göre, ne de mal devlete göre birbirlerini sevmiyorlar. Onlar məhz Allah için birbirlerini seven insanlardır. Demek ki Allah subhanahu teala bu insanları kıyamet günü bu insanların üzerine nur saçacak. Artık insan kıyamet günü mehşerde Allah'ın huzurunda yüzün nur saçanda tesevvür edin. Bilecek ki artık bunun işi yüngül olacak. Bu cennet ehlindendir. Nurdan olan minberin üzerinde oturacaklar. Allah subhanahu teala bizleri de onlardan etsin. Ve onlar hiç neden korkmayacaklar artık, kederlenmeyecekler. Hemin günde hiç bir şeyden korkmayacaklar. Asan bir emeldir, öyle değil mi? Asandır. Aslında asan değil, hayır. Öyle de asan bir şey değil bu. Çünkü asan bir şey olsaydı, bu kadar büyük nimet verilmezdi o insanlara. İmam Şavkani rahimahullah bu hadisi okuyanda birinci defa gece yatabilmiş. O kadar olur ki biz de her hansı bir hadiseden dolayı sehere kadar o hadiseni fikirleşmişik. Yatabilmemişik. Ama doğru öyle değil mi? İmam Şavkani de bu hadisi okuyanda yatabilmiş gece. Sehere kadar. Deyir, bu ne olan şeydir ki Allah subhanahu teala sade bir emele göre böyle büyük bir nimet verir insanlara. Ve deyir, gece boyu fikirleştim. Baktım insanlar arasında olan mehabbete. Onlar özler, kimler, bu insanlar birbirleri ne için istiyorlar? En güzel mehabbet harada olur ailede, er arvad arasında. Baktım ki deyir, kişi hayat yoldaşını Allah için sevmir. Allah için sevmir. Ya güzelliğine göre, ya kaygısına göre. Kadın da hayat yoldaşını Allah için sevmir. Var devletine göre, ona yemeği içmeyi təyin teşkil ettiğine göre. Elbette de valideynler evladlarını Allah için sevmir. Tabii sevgidir. Evladlar da valideynlerini Allah için sevmir. Rehber reiyyeti, reiyyet rehberi Allah için sevmir. Hiçbir birbirini Allah için sevmir. Ve ondan da ben başa düştüm ki, hakikaten bu nadir tapıntıdır, nadir tapılan bir şeydir. İnsan öz mümin kardeşini Allah için sevsin. Çetindir, asan değil. Ne kadar insanlar var ki görürsen ki zahiren birbirlerini güya sevirler. Ama bir şey olan kim sonra düşman olurlar birbirlerine. Allah için değil. Vezifeli insanlar, vezifeden düşen kimi ne olur? Ham etrafından dağılır. Öyle değil mi? Demeli vezifesine göre sevirdiler. Pulu olan insanlar öyle ki kasıplaşır, ham etrafından dağılır. Puluna göre sevirdiler onu. Allah için değildi. Ona göre Allah subhanahu teala Kur'an-ı Kerim'de buyurur ki اَلَاَخِلَّاءُ يَوْمَ اِذٍ بَعْدُهُمْ لِبَعْدٍ عَدُوْ اِلَّا مُتَّقِينَ O gün en yakın dostlar اَلَاخِلَّاءُ diyor Allah subhanahu teala. Halil sözü en yakın, en sevimli dost demek. Birbirlerine en sevimli dost olan insanlar birbirlerine düşman kesilecekler. Yalnız müttakilerden başka.
Allah üçün ol onların sevgisi. Allah üçün əgər iki mümin bir-birini sevərsə, Allah subhanahu teala onlara başqa nimətlər də bəxş edər. Başqa nimətlər bəxş edər. Allah üçün sən mümin qardaşını sevərsənsə, Allah da səni sevər. Təsəvvür edirsinizmi? Məhşərdə olan nimətlərdən başqa bu dünyada da Allah subhanahu teala nimət verirsən. Allah səni sevir. Peyğəmbər sallallahu aleyhi və səlləm hədislərindən birində buyurur ki, bir nəfər olur, öz mümin qardaşını ziyarət etmək üçün uzaq bir kəndə gedir. Və Allah subhanahu teala onu sınağa çəkmək üçün onun yolunun üzərinə bir mələk göndərir. Mələk gəlir onun yolun üzərində durur, o keçəcəyi yolun yanında durur. Oradan keçəndə soruşur, ey filan kəs, hara gedirsən? Deyir, filan kəndə. Nə üçün gedirsən? Orada qardaşım var, onu ziyarət etmək gedirəm. Bəlkə ondan alacağım var və ya verəcəyim var, ona görə gedirsən. Deyir, xeyr, mən onu Allah üçün sevirəm, ona görə gedirəm. Qardaşına görə darıxmışam. Mələk də deyir ki, mən Allahın sənin yanına göndərdiyi elçisiyim. Sən öz qardaşını sevdiyin kimi Allah da səni sevir. Həqiqətən, Allah da səni sevsə kifayət edər. Heç bir düşmənlər sənə heç edə bilməzlər. Həmçinin iki mömin insan, mömin bir-birini sevərsə, qiyamət günü heç bir kölgənin olmayacağı bir gündə Allah subhanahu teala onları kölgəsi altında kölgələndirər. Bilirsiniz, Peyğəmbər sallallahu aleyhi və səlləm hədislərindən birində buyurur ki, qiyamət günü 7 sinif insan olacaqdır ki, Allah subhanahu teala onları öz kölgəsi altında kölgələndirəcəkdir. Heç bir kölgə olmayacaqdır. Sadəcə bu dünyada cümə günü görürsünüz ki, isti bir havada, isti bir vaxtda məscidə gedəndə məscidin İçərisi dolandan sonra həyətdə baxırsınız. Həyətdə ilk öncə hansı yerlərdə olur? Kölgəliklər, kölgə axtarır hamı bu dünyada. Qiyamət günü o kölgəyə böyük ehtiyacımız olacaqdır. Və 7 sinif insanlardan biri də bir-birini Allah üçün sevib, bir-biri üçün Allah üçün qovuşub, Allah üçün ayrılan mömin insanlardır. Allah subhanahu teala qiyamət günü səslənib deyənə deyəcəkdir. Hanı mənim xatirimə bir-birini sevənlər, bugün heç bir kölgənin olmayacağı gündə mən onları öz kölgəm altında kölgələndirəcəyim. Həmçinin kim Allah üçün mümin qardaşını sevərsə, əsl imanın ləzzətini dadar. Peyğəmbər sallallahu aleyhi ve sellem buyurur ki, kimdə bu üç xislət olarsa, imanın ləzzətini dadar. Birincisi, Allah və Rasulunu hamıdan çox sevməlidir. İkincisi, iman gətirdiyindən sonra küfrə qayıtmağı xoşlamamalıdır. Necə ki, oda atılmağı xoşlamır. Üçüncüsü də sevdiyi insanı yalnız Allah üçün sevməlidir. Bu üç şey olarsa imanın ləzzətini dadar. Allah subhanahu teala-dan istəyirəm ki, bizi bir-birimizə Allah üçün sevən mömin qullarından etsin. Subhanakallahumma ve hamdik, eşhedü en la ilahe illa ente, estağfiruke ve etûbü ileyk. Allah razı olsun, vaxtınızı aldım.